Karpal tünel sindromu, ələ doğru gələn orta sinirin biləkdə sıxılması nəticəsində əmələ gələn xəstəlikdir. Karpal tünel sindromu əsasən yaşlı insanlarda görünür. Bununla yanaşı, əmələ gəlmə səbəbləri keçirilmiş hamiləlik, revmatik xəstəliklər, bəzi hormonal pozğunluqlar və bilək nahiyəsində keçirilmiş travmalardır. Karpal tünel sindromu olan xəstələrin əsas şikayəti əl içində və birinci, ikinci, üçüncü barmaq içində olan yanma şəklində ağrılardır. Bu ağrılar adətən gecələr olur və xəstəni yuxudan oyandırır. Daha ağır formalarda isə əl içində və barmaqlarda olan əzələlərdə zəiflik görünür. Karpal tünel sindromu olan xəstələrin şikayətlərinə və onların müayinəsinə əsasən müalicə üsulu seçilir. Dərman müalicəsinə baxmayaraq, ağrıları davam edən və şiddətli ağrılar olan xəstələr əməliyyat edilərək bu ağrılardan azad edilir.